İran İslam Respublikasında İran-İraq müharibəsi zamanı Xorramşəhrin azad edilməsi günü təntənə ilə qeyd edilir. 1980-1988-ci illərdə Səddam rejiminin İrana hücumu və bəzi bölgələri ələ keçirməsi yeni qurulmuş İslam Respublikasını sarsıda bilmədi. 1982-ci ilin martından İran yenidən hücum əməliyyatları həyata keçirir. May ayında Xorramşəhr İran ordusunun şəhid verməsi və İraq ordusunun kütləvi məhv edilməsi ilə azad edilir. Hərbi əməliyyatlar meydanı İraq ərazisinə keçmiş olur, ancaq yenidən mövqe müharibəsi başlanır. 1982-ci ilin iyununda Səddam Hüseyn sülh danışıqlarına başlamaq istədiyini bildirir. İmam Xomeyni isə orduya İraq ərazisindən geri qayıtmağı əmr edir. Beləliklə, Xorramşəhrin azad edilməsi İslam ordusu üçün çox əhəmiyyətli və bu müharibənin aqibətini həll etmiş olur. Qeyd edək ki, Səddam Hüseyn Xorramşəhrin heç vaxt azad olunmayacağını bəyan etmişdi. Bu baş verəcəyi təqdirdə digər işğal edilmiş torpaqlardan İraq ordusunu özü geri çəkəcəyini bildirmişdi. Xorramşəhrin azad edilməsi İranda müqavimət və imanın qələbəsi kimi qeyd olunur.